Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Bu gün sizə 28 oktyabr 2022-ci ilin astroloji proqnozlarını söyləyəcəm. Bu gün daha çox barışıq günüdür, daha çox münasibətlərin düzəlməsi günüdür. Hətta işə gücü bir tərəfə atıb məhz o istiqamətdə fəaliyyət göstərə bilərsiz. Yəni münasibətləri düzəltmək. Nə qədər insanla insanlar xoş münasibət qurarsa, daha belə deyim, mülayim, sevgi dolu danışarsa enerji bir, bir o qədər artar və görəcəyi işlərə doğru gedən enerjisi də saflaşar. Çünki biz bir işə davamca gediriksə, ona göndərdiyimiz enerji əgər yeterli olursa, o zaman biz onun nəticəsinə vaqif ola bilərik. Görürsüz, bəzən gedirik bir işə alınca, deyir, bircə gün tez gəlsəyin yer boşuydu, ıı, işə götürərdik sən. Amma bəzən gedirik də elə dünən ya 2 gün qabaq bu iş yer boşalıb, elə gəl işdə elə sənin yerində. Yəni biz o enerjimizi nə qədər çox ora yönəltsək, bir o qədər onun nəticəsini əldə edə bilərik. Babalarımız ona görə deyir ki, niyyətin haram mənzilin ola. Yəni ona görə də biz e, bunun üçün ilk növbədə münasibətləri düzəltməliyik. Kənardan kimsə bizə əsəb verməsin, kiməsə əsəbləşməmək, keçmişdə olan hər hansı bir almaqala xoşa gəlməzliyə görə özümüzü həlak elənməyək. Onda insanın enerjisi dağılır. Biz bu gün yaxşı vəziyyətdə deyiliksə, demək ki, o hədəflərimizə enerjimiz tam çatmır. Bəzən bəki 8 e, o enerji ilə nə ilə ölçülə bilmirəm. E, kilovat deyək tutaq ki, 80 kilovat lazımdır, amma bizdə 79 var. Düşünürük ki, nə var ki, onu çatdıra bilərik. Amma 1 kilovat çatmadığına görə ezen o iş alınmır. Və ona görə bu gün hamı da işlər yarımçıqdı, müvəqqətidir, elə söz verirlər, olacaq, bu gün olar, sabah olar, düzələr. Amma görürük ki, olmur. Kimi dindirsən hamsı deyir, e, az qalıb, bir iş var, o düzəlməlidir, bir iş var, e, nə bilim, bu gün sabahlıqdır, artıq gözdür, yaxşı olacaq. Düzdür, o təsəllücün insana e, yardım elidir, amma o enerjimiz görünür ona, o qədər çatmır. Yəni bu gün bax o enerjini bərpa eləmək lazımdır. Pul, iş, qalan şeylər e, dövri bir şeylərdir. Bu gün olmaz, sabah olar. Amma bu enerji elə bir şeydir ki, onu bərpa eləsək uzun müddətə rahatlığımızı, firavanlığımızı, rifahlığımızı təmin edə bilərik. İndi isə keçəy 28 oktyobrun proqnozlarına görək astroloji mənzərə necədir. Qoç bürcü. Qarşılıqlı münasibətlərdə mənə-mənəmlik edən insanlarla söz çürütməyin. Aksalda əsəbləriniz pozulacaq. Öz xeyirxah düşüncələrinizə aluda olun, hədəflərinizə doğru qətiyyətli olun. Ümumiyyətlə bu gün neqativ məkan və insanlardan uzaq olmağınız məsləhətdir. Buğa bürcü. Hər hansı problemdən qorxmağınıza lüzum yoxdur, çünki sizin kimi romantik şəxslərlə bu gün heç bir sizin kimi romantik şəxslərə bu gün heç bir zərər dəyməyəcək. Üstəlik aktivləşdiyiniz indiki dövrdə şanslarımız da artacaq. Elə bu bəs eləyir məncə günün mənfəətini götürmək üçün. Yəni qalır burada özünüzün fərdi qabiliyyətiniz, analitikanız, belə deyim, enerjiniz. Akizlər bürcü. Gərək bir əldə ki qarpuz tutmayasınız. Çalışmalısınız ki, reallığa uyğun hərəkət eləyəsiniz. Ulduzlar qarışıq və söyüşlərdən uzaq olmağı, falçı və cadugər yanına getməməyi məsləhət görür, çünki enerjinizi dağıla bilər. Əgər baxmamısınızsa, girişə, girişdə bu barədə xüsusi danışdım, zəhmət olmasa dinleyin. Xərçəng bürcü. Saat 12:15 aralığında, yəni 12-dən 3-ə qədər olan müddətdə bəzi qalma-qalıb proseslərlə üzləşə bilərsiniz cətlərinizin boşa çıxması, uğursuz sövdələşmələr, biraz da səhhətinizlə bağlı narahatçılıq sizi yora bilər. Yəni yalnız o 3 saat dərbindədir. Bunu da öncədən ona görə deyirik ki, əvvəlcədən insan biləndə qarşısını alır, ən azı o vəziyyətə hazır olur. Və günün qalan saatları isə problemsizdir. Yəni zaman xeyrinizə işləyəcək də deyə bilərik. Şir bürcü. Həll edici qərar çıxarmaq həmişə çətin olur. Amma siz ağıllı olduğunuz üçün bunu ustalıqla bacaracaqsınız. Ürəyinizdə gəzdirdiyiniz böyük ideyalara doğru əzmlə addımlayın. Cılız adamlara fikir verməyin. Qız bürcü. Daxilinizdə bir xeyriyyəçi obrazı yaratmağınıza ehtiyac duyulur. Özünüz ehtiyaclı, özünüzü ehtiyaclı kimi zənn etməkdən çox ehtiyac duyanlara köməkləyin. Çünki bəzi elə günlər var, astroloji cəhtdən ə e, belə deyim, harasa xeyirxah məqsədlə pul xərciyəndə 4 qat, 5 qat, bəki 10 qat əvəzi gəlir. Bax bu gün sizdə elə bir gündür. Hər şeyi pulla ölçməyin. Dünyada e, ən dəyərli şeylər Ozar düş peyğəmbər deyirdi. Bu dünyada deyir, ən dəyərli şeylər hələ pulsuzdur. Vicdan, dostluq, əxlaq, sevgi. Tərəzi bürcü. Bütün göstəricilər fəallıqdan bir qədər uzaq düşəcəyiniz ortuya qoyur qarşıdakı gününüzü də, yəni bu qarşınızda duran bugünkü günü də məhz buna uyğun olaraq tənzimləyin. Keçmiş həyatınızda önəmli olan insanlarla əlaqə yaradın. Əqrəb bürcü. Qarşınızda təzadlı bir zaman durub. Proseslər inkişafı gah müsbət, gah da mənfi istiqamətə səmt ala bilər. Bu səbəbdən də yaxşı bələd olmadığınız şəxslərlə işbirliyi yaratmaqdan, riskli pul sövdələşmələrindən vas keçin. Oxatan bürcü. Astroloji göstəricilər günün ilk yarısını düşərlidir. Bu baxımdan bütün planlarınızı, əgər belə böyük planlarınız, iş görüşməsi və s. bu kimi planlarınız varsa, məhz həmin vaxtda onun icrasını həmin vaxtda salın. Əgər təklif alsanız, razılıq verin. İş təklifindən gedir söhbət, amma saat 15-dən sonra, yəni günorta saat 3-dən sonra özünüzü necə deyirlər müharibə şəraitində hiss elyin, yəni qapalı bir e, qorunma, e, özünü müdafiə, bir sakit bir quşaya tərk et, bir quşaya çəkilmək mənasında. Oğlaq bürcü. Vaxtınızın çoxunu evdə sevdiyiniz adamlarla birlikdə keçirin. Ailənizin təminatını ödəməyə çalışın. Axşama doğru büdcənizi rahatlamaq üçün əhəmiyyətli sövdələşmələrdə iştirakınız labidləşəcək. Əgər belə bir planınız varsa, qətiyyən təxirə salmayın. Su tökən bürcü. Uğurlu bir zaman kəsiyindən keçəcəksiniz. Bu yolda tək başına deyil, ürəyinizə yaxın adamlarla birlikdə addımlayın, həm də güvəndiyiniz təbii ki. Heç bir işi yarımçıq qoymayın. Vədlərinizə də xilaf çıxmayın və gün ərzində ya, bax belə bir situasiya var qarşınızda. Bir də kəsi calət, yandır calət. Bu bu alətlərlə təmasda olanda diqqətli olmağınız lazımdır. Balıqlar bürcü. Yuxusuzluq və iştahsızlıq sizi üzüb belə göstərir hər halda. Bu yəqin ki 70% aiddir. Yəni astronomik mənzərə bunu göstərir. Bunun qarşısını almaq üçün bütün qüvvənizi səfərbar etməlisiniz. Əgər hər hansısa uğursuzluqlarla rastlaşırsınızsa, bunun səbəbini başqalarında deyil özünüzdə axtarın. Çünki sizdə bəzən əsəbləşmə də digər zodiak şəxrələrindən fərqlidir ə ona görə bir şeyə insan əsəbləşirsə onun əsəbi bir qırağa qoyub onun həlli yollarını tapmalıdır onun kökünə getməlidir ki bu niyə olur niyə məs mənim başıma gəldi mənim səhvim burada hardadır bunu da inanın ki o qədər insan rahatlanır və işi də avan dolur Belə dəyərli dostlar, məndən bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, təbliğ etməyi, canlı yayımlarımıza baxmağı, illik proqnozları izləməyi unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.